Xeyr qardaş. Ha? Axşamın gəlir yoldaşım. Kəstum. Var əskər. Hə bala, sən ifləməsən məni çatdatdın. Deyə görüm nə deyirsən? Əskər nədir? Kəstum qəşəng. Yoldaşım əskər. Ay kişinin oğlu, bırak kadın adı deli deyil. Kostümler var, hamısı 110 manata. Gör ki biraz. Hı? Baha. Ölümün göründükleri balasına məni gülən. Ay 110 manatı kostümün hamısı. Ay kişinin oğlu, sen məni çatlattın, mən dürek kalmadı. De görüm giymeye ne istiyorsan. Kurttan itten her ötəri. Hı? Əsəbləşmə. Ay kardeş, salam verir, salam verir kardeş. He bu beni çatlak, ne deyir olmaz mı kostüm istiyor? Yok, ben deyir, yoldaşım ben deyir, əsəri olan şey mənə kəstümü. Sen buna fikir verir, bu danışığını bilmir. Sen bana kulak as. Demeli kardeşim, bazar akşam, ucuz, razı verir, kəstüm, mən üçün, var. Siz belirli de gəlin, ikinizi gidin dəli gilasın dibine. Gəlin, olacaq. Gəlin gilasın.